Təxminənin zarı niyə ekranlardan uzaq düşdü? Fəxrəddin Manafovu televiziya verilişlərindən qaçıran nədir? Xalq artisti ilk dəfə bizə danışdı. Ötən həftə Addım Gənclər Təşkilatının təşəbbüsü ilə Teatra Addımla layihəsi çərçivəsində Səməd Vurğun adına Azərbaycan Dövlət Rus Dram Teatrında Kazanova Sevgi Dərsləri tamaşasının eksklüziv nümayişi keçirildi. Dörd il fasilədən sonra tilsimi qırıb yenidən teatr səhnəsində görünən Fəxrəddin Manafov televiziya verilişlərindən niyə uzaq durduğunu ilk dəfə deyilənə görə də etiraf elədi. İş çoxdur, bu baxımdan nə yaxşı ki, iş var çoxdur, ekranlara daha da az çıxırıq. Yəni, televiziyanı nəzərdə tuturam. Efirlərdə görünməməyinizin səbəbini bəziləri kaprizli olmağınızda görür. Bu, həqiqətən mi belədir? Ona görə çıxmıram ki, haradasa bir kapriz və yaxud bəzi məqamlar var. Sadəcə vaxt olmur, sadəcə məni maraqlandıran hansısa bir anlar olmur, hansısa bir səbəblər olmur, mövzular olmur və s. belə. Fəxrəddin müəllim, bir az ötən illərə qayıdaq. Sizə kariranızda uğur açarı sayılan Təxminə filmi. 30 ildən artıq zaman keçibdi. Yəni Təxminə filmini artıq işıq görəndən önlə. Sən olmayanda birdən bu musiqini eşitsəm, dərhal hər şey yadına düşəcək. Leningrad. Bu görüşümüz. Yenə başladı. Biz heç vaxt ayrılmayacaq. Əlbəttə ki, Təxminə filmi çox ürəklərə yol tapıb, çox bir zəmanı əhatə edir, çox bir insanların zövqünə, ürəyinə düşmüş bir filmdir. Allah Rasim Ocağı və rəhmət eləsin. Böyük bir sənət əsəri çəkib qoyub gedib və mənim orada böyük bir bəxtim olub ki, mən Rasim müəllimə rast gəldim. Kişi məlakəni fahişəyə çevirən deyil. Kişi... Fahişəni məlakiyə çevirəndir. Hə, mən bunu bacarmadım. Elə isə, rədd ol buradan get. Anan səni gözləyir, alçaq. Hər dəfə məhəbbət haqqında, əgər nəsə bir film, əsər filan çıxırsa, o özü özlüyündə o qədər güclü olur ki, çünki nədir məhəbbətdir, çünki nədir həqiqətdir, bundan böyüyü yoxdur. Biraz Təminədən danış. Nə danışım axı? Haradasan, həyatın varmısan? Varmısan, yoxmusan? Sən yaxşı oğlansın, Zahur. Doğrudan da çox yaxşısın. Bəs bu qədər tamaşaçı sevgisini necə qazanırsınız? Bunun bir sirri varmı? Bir şeyi mən dəqiqliyinə bilirəm. Mən ekrana da baxıb, kameraya baxıb deyə bilərəm. Mən çox səmimi adamım. Bəlkə ona görə. Səmimiyyətdir ən insanın sevdirən səbəblərdən biridir. Səmimi olmaq lazımdır. Başqa işlə. Hər zaman ciddiliyi ilə seçilən, ancaq səmimiliyi, mehribanlığı və zarafatından da qalmayan Azərbaycan kinosunun əvəz olunmaz siması, xalq artisti Fəxrəddin Manafov uğura aparan yolun sirrini yalnız səmimiyyətdə görür. Səmimi olaq ki, uğrumuzda bol olsun.